Şirvan şəhərində 27 sentyabr anım gününə həsr olunmuş bir sıra tədbirlər keçirilib. Şirvan şəhər sakinləri ilk olaraq Şəhidlər Xiyabanını ziyarət ediblər. İkinci Qarabağ müharibəsi zamanı şəhid olanların xatirəsi yad edilib. Daha sonra icra hakimiyyəti tərəfindən keçirilən ağac əkmə aksiyası baş tutub. Həmçinin Şirvan şəhərində Şəhid Anası Xatirə Kompleksinin açılışı olub. Artıq saat 12:00-dır. Gəlin, şəhidlərin xatirəsini bir dəqiqəlik sükutla yad edək. Allah bütün şəhidlərimizə rəhmət etsin. Aytəcəli İbrahim Vəzirov, Rüfət Əzizov, Muğan TV.